Salam əziz 9-cu sinif şagirdləri. 16 aprel 2023-cü il tarixində keçirilmiş buraxılış imtahanının suallarını müzakirə edəcəyik. Başlayaq ıı, sualları müzakirə etməyə. Deməli uşaqlar, asandan çətinə doğru yığmışam sualları. Və özünüz görəcəksiniz ki, çətin məsələ ya da çətin misal yoxdur. Hamısı asan suallardır. Yəni 9 aprel tarixindən daha asan səlinə burdakı suallardır. Deməli ilk sualımız 10 kvadratı - 7-nin kvadratı bölünsün 17. Bunu hesablamaq tələb olunur. 10-un kvadratı 100, 7-nin kvadratı 49. 100-dən 49 çıxanda 51, 51-i də 17-yə böləndə 3 eləyir. Bu birinci sualdır. Yəni çox asan sualdır. Özünüz görürsüz ki, sadəcə hesablamağı bilən uşaqlar bunu yasa bilərlər. Burada kök altına hesablayacağıq. Kök altında 18 bölünsün 2 bərabər də 118-i 2-yə böləndə 9 eləyir, 9-dan da 3 çıxır. Deməli ki, bu da cavab olacaq 3. Çox sadə sual, çox. Gəldik Əbov Əçob məsələsinə. Biz bilirik ki, Əçob Əbaba böləndə ortaq bölür var idi. Belə bir düstur var ki, Əçob Əbaba böləndə C alınır. Buna əsasən daha bir də 56 ilə 96-nın Əçobunu hesablamğa ehtiyac yoxdur. Sadəcə olaraq nə edəcəyik? 56 və 96-nın ortaq sadə vuruqlarını radd edib, ortaq olmayanları seçəcəyik. Yəni 56 və 96 hər, ikisini, hər ikisi 2-yə bölünür. 2-yə böləndə 28 və 48 hər ikisi 2-yə bölünür. 14 və 24 hər ikisi 2-yə bölünür. 7 və 12. Artıq 7 və 12-nin hər ikisi 2-yə bölünmür və ya hər hansı bir ədədə bölünmür. Deməli ortaq olmayan sadə vuruqlar 7 ilə 12-nin içindəki vuruqlar olacaq. Demə burada cavab olacaq 7 * 12, yəni 84. 84 olacaq. Amma siz bunu öz bildiyiniz yolla da gedib tapa bilərdiniz. Belə eləydiniz. 56-nı 2-yə bölə 20, 28, 2-yə bölə 14, 2-yə bölə 7, 7-yə bölə 1. 96-nı 2-yə bölə 48, 2-yə bölə 24, 2-yə bölə 12, 3-ə bölə 4 2-yə bölək 2 2-yə bölək bölə, 1. İndi əbap tapanda ortaqları götürürük. Baxın, 2-lər ortaq, 2-lər ortaq, 2-lər ortaq. Da bundan sonra ortaq yoxdur, düzdürmü? Ona görə də kəsr xətti. Deməli əbobun yerinə yazırıq 2 * 2 * 2, -vur, 2 * 2 * 2. Əçöbdə isə ortaqları götürüb ortaq olmayanlara da vurmalıyıq. Yəni 2 -vur, * 2 * 2-ni ortaqları, ortaq olmayanlara, yəni 7 3 2 2, bunlar da vurmalıyıq. 7 3 2 2. Buradan bunlar ixtisar gedir, qalır 7 vurulsun 12. 7-ni də 12-yə vuranda 84 eləyir. Hər iki yolla da hesablaya bilərdiniz, çox sadə sualdır. Əbab-açaba -əb, aid, çox sadə bir sualdır. Gəldik bölmə əlamətləri. Bölmə əlamətlərində nə deyilir? Deməli, bu ədəd x-in hansı qiymətinə 9-a bölünür? Yəni ən yayğın, ən məşhur bölmə əlamətini adi sual veriblər ki, siz bunu işləyə biləsiniz. Bilirik ki, 9-a bölmə əlaməti budur ki, rəqəmlərin cəmi 9-a bölünməlidir. Ona görə də 2^x + 3^3 + 5^4 cəmini 9-a bölünən bir ədəd olaraq tapmalıyıq. 2 ilə 3-ü 5, 5 ilə 5-i 10, 10 ilə 4-ü 14. Bu olacaq x + 14. İndi mən x-i necə seçməliyəm ki, 14-lə toplayanda 9-a bölünən ədəd alınsın? Əlbəttə ki, x 4 olacaq. 4 ilə 14-ün cəmi 18 eləyir, 18 də 9-a bölünür. Bizə elədir ki, x-in hansı qiymətində bu ədəd 9-a bölünür? x-in 4 qiymətində. Burdan da qotardıq. Yəni heç nə tappasınız aydınız uşaqlar. Baxın Açar tutaq ki bu bunun həllini bilmirsiniz. Tutaq ki bu bölmə əlamətini bilmirsiniz. Heç nə tapbası aydınız. X-in yerinə rəqəmləri bir-bir qoyub 9-a bölərdiniz də görə hansı 9-a bölünür. Məsələn x-in yerinə 1 qoyanda 21354. Bunu götürün 9-a bölün. Bu bölönmür x-in yerinə 2 qoyun. 22354. Bunu 9-a bölün. Bu bölönmür x-in yerinə 3 qoyun 9-a bölün. Yəni rəqəm qoymaq e, yer, e, x-in yerinə rəqəm qoymaq metodu ilə də həll eləyə bilərdiniz. Yəni, bu ta cavabı tapılmayası misal deyil yani bunun cavabını hər, hər kəs tapa bilərdi. Gəldik digər sualımıza. Çoxluqlar mövzusu. A çoxluğunda 8B çoxluğunda 3 element olarsa, A və B çoxluğunun kəsişməsindəki elementlər sayının ən böyük və ən kiçik qiymətini tapın. Deməli uşaqlar, bir belə ola bilər, bulanın qarşılıqlı vəziyyəti. Yəni A B-nin alt çoxluğu ola bilər. A çoxluğunda sətək yox, B A-nın alt çoxluğu ola bilər. Deməli A çoxluğunda 8 element var. Bax burada 8 element var. B çoxluğunda 3. Əgər B-də 3 element varsa, A-da da 8 element varsa, onda yerdə qalır 5 element. Çünki A, A çoxluğunda 8 elementdən 3 dənəsi B-də yerləşir, yerdə qalır 5 element. Bir də belə ola bilərdi. Bir də belə ola bilərdi. <laughs> bu A olsun, bu da B olsun. Tutsa ki, bunların kəsişməsində X dənə element var. Əgər a çoxluğunda 8 element varsa, bura 8 - x qalacaq. B çoxluğunda 3 element varsa, burada da 3 - x qalacaq. Buların birləşməsi nə olacaq? 8 - x + x + 3 - x. Bu x-lər cədir. 8 ilə 3ü 11, 11 - x. Deməli burada x hər halda 11-dən kiçik bir ədəd olmalıdır ki, mən bunu 11-dən çıxa bilim. Eyni zamanda x həm də 3-dən kiçik ədəd olmalıdır ki, mən bunu 3-dən çıxa bilim. Bizə deyir ki, A və B çoxluğunun kəsişməsindəki elementlər sayının ən böyük və ən kiçik qiymətini tapın. İndi x-ə mən 3 verə bilərəmmi? X-ə 3 versəm 3-dən 3, 3 çıxanda 0 eləyir. Onda çoxluqların belə olacaq, yəni kəsişməyəcəklər. Kəsişmədə 0 element ola bilər də. Yəni kəsişməyəcəklər. A-da 8 element var, B-də də 3 element var. Kəsişmədə heç bir element yoxdur. Onda deməli kəsişmədəki elementlər sayının ən kiçik qiyməti 0 olacaq. Baş ən böyük qiyməti nədir? Kəsişmədəki elementlərsə ən böyük qiymət də 3 ola bilər. Daha burada 4 ola bilməz, çünki 4 olsa, biz 3-dən 4 çıxanda mənfi eləyir axı. Yəni burada mənfi ədəd ola bilməz. Ona görə də bunun ən böyük qiyməti 3 olacaq. Bax buradakı kimi. Deməli kəsişmədəki elementlərin ən böyük qiyməti də 3-dür. Bizə də deyir ki, kəsişmədəki elementlər sayının ən böyük və ən kiçik qiymətini tapın. Bu ən kiçik qiymət, bu da ən böyük qiymət. Biz də tapdıq. Əgər bunun cəmini soruşursa, cəmi 3 eləyir də belə. Gəldi B-nin hansı qiymətində 2B/12 ifadəsinin qiyməti 3B-15 ifadəsinin qiymətindən 2 dəfə çoxdur sualına. Bu sual e, hərfi ifadələrə aiddir, lakin biz bunu yazanda tənliyə çevirəcəyik. Yəni B-nin hansı qiymətində bu ifadənin qiyməti bu ifadənin qiymətindən 2 dəfə çoxdur. Yəni 2B/12-nin qiyməti bərabərdir 3B-15-in qiymətinin 2 mislinə. 2b + 12 = 2 dəfə 3n 6b - 30. Burdan 6b-dən 2b çıxanda 4b eləyir. 30-u digər tərəfə keçirib 12-nə toplanı 42 eləyir. b-yə də bərabərdir 42 bölünsün 4. O da bərabərdir 2-yə böləndə 2, 2-yə böləndə 21. 21-i 2-yə böləndə 10 tam 0.1 burada 10.5 eləyir. Burada b olacaq 10.5. Yəni sadə bir tənlikdir. Biz bu tənliyi həll eləməliyik sadəcə. Bu -30'dur. Digər tərəfə keçirdim. Musbat 30, 12 ilə topladım 42. Bu da 2b idi. Digər tərəfə keçirdim -2b oldu. 6-nı 2 çıxanda 4b eləyir. Sonra da b-ni tapmaq üçün 42-ni 4-ə böləcəyik. 10.5. Gəldik digər sualımıza. Faiz mövzusuna keçirik artıq. Ədədi faizlə göstər. Məsələn uşaqlar, baxın 5% nə deməkdir? 5% 100%-dəkdir, düzdürmü? Yəni biz faizdən ədədə keçəndə nəyə nədir? 100-ə böldük. Yaxşı, indi ədəddən faizə keçəcəm. Yəni 5-i tapacağam. 5-i tapmaq üçün 100-ü 5%-ə vurmalıyam, düzdür? Yəni 100-ü 5%-ə vurmalıyam. Eləyəcək, e, deməli 500%. Faiz. Deməli, ədəddən faizə keçəndə 100-ə vururuq. Faizdən ədədə keçəndə isə 100-ə bölürük. İndi bizə deyir ki, ədəddən faizə keç. Adətdən faizə keçəndə nə edirik? 100-ə vururuq. Yəni 100%-ə vururuq. Bərabərdir. 100-ə vuranda vergül 2 dənə sağa çəkilir və 27.4% alınır. Tutaq ki, siz bunu 100-ə vuranda vergülün 2 dənə sağa çəkilməsini bilmirsiz. Onda bunu belə yazacaqsınız. Bu nədir? 0.00274-dür. Elə dediyiniz kimi adi kəsrlə şaxsla yazın da, 1274-dür. Sonra da bunu vuracağıq 100%-ə və burada bax sıfırlar c-dir qalır 10-da 274. Daha ki 274-ü 10-a bölməyi də bilmirsiz. Onda tam hissə ayırın. 274-ün içində nə qədən 10 var? 27 dənə. Nə qalır yerdə? 4 qalıq qalıb. Bu da 27.4 eləyir. Gəldik növbəti sualımıza, faizə aid növbəti sual. Deməli, bizə deyilir ki, bir ədədin 15 faizi digərinin 45 faizinə bərabərdir. Bu ədədlərin cəmi 120 olarsa, onların fərqini tapın. Deməli A-nın 15 faizi B-nin 45 faizidir. Burdan hər tərəfə 15-ə bölsək, A = 3B olacaq. Bizə deyilir ki, bu ədədlərin cəmi 120-dir. Deməli A-nın yerinə 3B-yə yazsam və burada tapbışıqda A-nın yerinə 3B-yə yazsam, 3B + B = 120, 4B = 120, B də olacaq 30. B 30 olduğuna görə A nə olacaq? 3 * 30 eləyəcək 90. Ki, ədədlərin fərqini tapın. Deməli a - b = 90 - 30 = 60. Cavab alacaq 60. Gəldi digər sualımıza, hissə sualı. Ədədin 1/4-ü ilə 9-a 4-ün cəmi 25 olarsa, həmin ədədin 1/4-ünü tapın. Ədədimiz x olsun. X-in 1/4-ü ilə 9-a 4-ün cəmi X-in 1/4-ü ilə 9-a 4-ün cəmi 25-dir. Bunu həll edib, həlləsinı həll bunlar toplasaq x vur olsun 4 dəfə 9-un 36 çarpaz vuraq 9-u 1-ə vuranda 9, 4-ü 4-ə vuranda 16. Bu da olacaq x vur olsun 36 da 25 bərabərdir 25-ə. Yəni 25 vur 1 deyə. Bu 25 nə deməkdir? 25 vurdu 1 deməkdir, düzdürmü? Demə? Burdan 25-lər ixtisar gedir. x x vur olsun 1/36 = 1. 1. Burdan da 36-nı 1-ə vuracağam. 36-nın birə vuranda 36 yədir. X olacaq 36. İndi deyir ki, həmlərinin 1/4-ünü tapın. 36-nın da 1/4-nə eləyəcək 9. Cavab olacaq 9. Yaxşı. Gəldik digər sualımıza, tənlik mövzusu. Mörtəcəni vuraq açıq. 6x - 24 / 2x + 10 = 18. Neynə deyək? 6-nı x-ə vurdum, 6-nı 4-ə vurdum. 2-ni x-ə vurdum, 2-ni 5-ə vurdum. Mörtəzənin qarısındakı ədədi mörtəzənin içindəki hər bir ədədə vurduq. İndi 6x + 2x elədi 8x. 10 - 24 elədi -14. 8x = 18 + 14. 8x = 18 + 14 = 32. x də bərabər 32-ni 8-ə böləndə 4 eləyir. Bizə də deyir ki, x-i tapın. Biz də tapdıq. Cavab 4 olacaq. Gəldik digər sualımıza. y-nin böyük tam qiymətini tapın. Mörtərizəni açaq. Mörtərizənin qarşısında mənfi işarə olduğuna görə e, içəridəki ədədlərin işarəsi əksinə dəyişəcək. -5 ^ 2y olacaq. 2.6-dan 5 çıxmayaq, o təbii şəklə gəlin. 2y-ni bu tərəfdə saxlayaq. Burda 6 var. İndi -5-i digər tərəfə təbii çəkəcəm, üstəcav 5. 2.6-nı digər tərəfə təbii çəkəcəm, -2.6. 2y = çıxdır. 6 ilə 5-ə 11. 11-dən 2 çıxanda 9, 96-dan 8 tam 0.4. Y-dən kiçikdir 4 tam 0.2. 4 tam 0.2-dən kiçik. 4 tam 0.2-dən əvvəldə nə var? Kiçik, yəni sol tərəfə gəlməliyəm, yəni bu tərəfə gəlməliyəm. 4 tam 0.2-dən sol tərəfində var 4 var. Sonra 3 var, 2 var. Bu şəkildə gedir. Yəni əvvəl 4 manat gəlməlidir, sonra 4 manat 20 qəpi kəlcəcə də, düzdürmü? Bizə də deyir ki, y 4 manat 20 qəpi dən kiçikdir. 4 manat 20 qəpi dən kiçik yuvarlaq pul. Yəni nə eləyir? 4 manat eləyir də. Deməli, y-nin ən böyük tam qiyməti 4 olacaq. Deməli, gəldik növbəti sualımıza. Növbəti sual tənliklər sisteminə aiddir. Təhlikə sistemini həll etmək üçün bunların e, deməli dəyişənlərinin əmsalları eyni olmalıdır. Ona görə də baxın birinci tənlikdə x-in əmsalı 3, ikinci tənlikdə x-in əmsalı 7 olduğuna görə mən bu əmsalları bərabərləşdirməliyəm deyə deməli birinci tənliyin hər bir tərəfini 7-yə vuracam, ikinci tənliyin hər bir tərəfini 3-ə vuracam. Bunun hər tərəfin 7-yə vuranda olacaq 21x + 28y = 56. Bunda hər tərəfin 3-ə vuranda 21x + 18y = 72. La tərəf-tərəfə çıxdıqda bunlara 21x çıx, - 21x elədi 0, 28y - 18y elədi 10y, 56-dan 72 çıxanda da mənfi e, 16 eləyir. 60, odan 2, 72, aha. Buradan da y = -16-nə böləndə -1.6 böləndir, 1, eləyir. Gətirib burda -1.6 yazacam bura. Deməli olacaq 7x + 6 vurulsun

33də 7, 4 dəfə 4 və -də -də də 7 28, 13-dən 8 çıxanda 5. 56-da da 7, 8 dəfə. 70-i də 7-yə böləndə 10. Bu da olacaq 4.8. İndi bizə deyir ki, x/y-ni tapın. Deməli ximiz oldu 4.8, yimiz oldu -1.6. Bu da oldu 3.2. Cavab olacaq 3.2. Növbəti sualımıza keçirik. Növbəti sualımız funksiyalar mövzu ilə bağlıdır. Demə düz xətt bu nöqtədən keçir, k-nı tapın. Deməli bu nöqtənin koordinatlarını çat ev yerinə qoyacağıq və k-nı tapacağıq. Bilirik ki, burada x 2-dir, y 9-dur. y yerinə 9 yazsaq, 9 = x-in 2 yazsaq, 2k/3. 9-dan 3 çıxanda 6, 6 = 2k. k də bərabər 6-nı 2-yə böləndə 3 eləyir. Cavab olacaq 3. Sonra tənliyi bu şəkildə verilmiş çevrənin o y oxu ilə kəsişmə nöqtələrinin koordinatlarını tapın. Biz bilirik ki, o y oxu ilə kəsişmə zamanı x 0 olur. X-in yerinə 0 yazsaq nə qalacaq? y - 5-in kvadratı = 144 qalacaq. 144 da 12-nin kvadratıdır. Bunun hər tərəfini kök altına salanda, yəni kvadratları burdan aparanda bilirik ki, modulda çıxacaq bu. y çıx, - 5 = 12. Artıq bunu moduldan bir dəfə olduğu kimi, bir dəfə də mənfi işarə ilə çıxaracam. Bir dəfə olduğu kimi çıxaraq burda y = 17. Bir dəfə də mənfi işarə ilə çıxaraq mənfi -y - 5 = 12. y - 5 = -12. y də bərabərdir 5 + -12, yəni -7. Deməli ki, ə bu y 17-də onda x-inə olurdu 0. Burada y -7-də onda x-inə olurdu 0. Deməli bunun koordinatları olacaq 0 17 və 0 -7. Gəldik digər sualımıza. Görək digər sualımız nə ilə bağlıdır? Aha, hər hansı bir ifadənin çevrilməsi ilə bağlıdır. Bərabər, deyir ki, bunu sadələşdirin. Gəlin bunu sadələşdirək. Bu mötərizələri burax açıq. 3a-nı 5-ə vuranda 15a 3a-nı 2a-ya vuranda 6a kvadratı. 2-ni 5-ə vuranda 10. 2-ni 2a-ya vuranda 4. -6a kvadratı - mənfi, yəni üstə gəl 10 deməkdir. Burdan da 6a kvadratı - 6a kvadratı 0 eləyir. 15a - 4a elə də 11a qaldı -10 üstə gəl 10 bunlar da getdi 0-a, qaldı 11a. Cavab olacaq 11a. İcaz sualımız yenə yəni də sadələşdirməklə bağlıdır. Bərabərdir buradan -2-ni mötərizə xaricinə qoysaq a-8 alınır. Burada da Vieta teoreminə görə toplayanda 12, vuraanda 32 elyən ədədlər 8 ilə 4-dür. Ona görə də mən bunu a-8, a-4 şəklində yaza bilərəm. Burdan a-8-lə ixtisar edəcəyik, qalacaq -2/a-4. Ya belə olacaq cavab, ya da mənfini məxrəcə verəcəklər. 2 bölünsün 4 - a şəklində olacaq cavab. Hər ikisində cavab variantında ola bilər, yəni hər ikisi də doğru cavabdır. Gəldik növbəti sualımıza. Növbəti sualımız ehtimala aiddir. Ehtimalda deyilir ki, sinifdə 18 qız və 7 oğlan var. Seçilən 2 növbətçidən birincinin oğlan, ikincinin qız olma ehtimalını tapın. Uşaqlar, burada 2 hal var, 2 hal. Deməli, birinci hal odur ki, növbətçilər eyni zamanda seçilir. Bax, növbətçilər növbət 2 lər Eyni zamanda. Eyni zamanda seçilir. Əgər növbətçilər eyni zamanda seçilirsə, onda sual belə olacaqdı. Seçilən iki növbətçidən birinin oğlan, digərinin qız olma ehtimalı. Bax belə olacaqdı. Seçilən iki növbətçidən növbətçidən birinin oğlan, birinin oğlan, digərinin qız olma ehtimalı. Digərinin Qız olma ehtimalını tapın. Qız olma ehtimalını tapın. Əgər sual belə olsaydı, deməli, növbətçilər eyni zamanda seçilirsə əgər və seçilən iki növbətçidən birinin oğlan, digərinin qız olma ehtimalını tapın. Sual belə olsaydı, onda bunu kombinziya ilə gedəcəkdik. Deyəcəkdik ki, neçə nəfər şagird var? 25. Neçə nəfər seçildi? 2 nəfər. Deməli, mümkün olan say kombinziyan 25-dən 2-dir. Seçilən iki nəfərdən biri qız, digəri oğlandırsa, Onda deməli mümkün olan e, əlverişli halların sayı kombinzon 18-dən 1 vur kombinzon 7-dən 1 olacaq. Baxın, deməli burada cavab budur. Bunun da hesablan cavabı 0.42 alınır. Ancaq bizdə e, deməli ikinci hala uyğun sual veriblər. Çünki burada sıra sayıları verilib. Əgər sıra sayıları verilirsə, artıq biz bu vəziyyətlə razılaşmayacağıq. Yəni bu variantdan getməyəcəyik. Sıra sayı verildisə Sıra sə veriləndə belə eliyəcək həllini. Deyəcək ki, 25 nəfər şagird var. 25 nəfər şagirddən ilk dəfə bir şagird seçilən və onun oğlan olma ehtimalını tapıram. Bu olacaq 25-dən 7 nəfər. Artıq mən bir nəfəri seçdim oğlanlar içindən. Qaldı burada 6 oğlan. 6 oğlanla 18 qız 24 şagird eləyir. Bu dəfə ümumi şagirdlərin sayı 24 olacaq. İndi ikinci dəfə mən əgər bir şagird seçirəmsə və onun qız olma ehtimalını tapmaq istəyirəmsə, artıq 24-dən 18-ə hesablayacağam. 24-dən 18. 24 18. Bunu da ixtisar eləyəndə 6-ya, bu olacaq 3, bu olacaq 4. 4 dəfə 25-in 100, 3 dəfə 7-nin 21. Burda isə cavab olacaq 0.21. Bizim məsələyə uyğun cavab 0,21-dir. Çünki burada sıra sayı verilir, həm də 9-cu sinif səviyyəsinə uyğun bir məsələdir. Bu isə əsasən kombinazionlarla həll olunan sıra sayı verilməyəndə və bu 11-ci sinif səviyyəsinə uyğun olur. Ona görə də cavab olacaq 0,21. Gəldik digər məsələmizə. Digər məsələmizdə deyilir ki, aralarındakı məsafə bərabər olan 99 ağac var. AC/CB 3/4 olarsa, C A-dan sonra neçənci ağacdır? Gəlin baxaq, uşaqlar. Bunu gəlin bir əvvəlcə sadə bir e, məsələ ilə əvəz edək. O məsələdən izahlarımızı verək, sonra qayda bu məsələnin izahına. Tutaq ki bizə, tutaq ki bizə e, deməli 11 dənə ağac verilib. Baxın. 1 2 3 4 5 6 7 8 9 10 11. Yəni burada 99 taç ədəd olduğuna görə mən də tək rəqəm, tək ədəd götürdüm, tək sayı götürdük. Sonrakı bizə 1-dən 11-ə qədər ağaclar verilib. Deyilir ki, bu ağacların arasında A, C, B ağacları var. E, məsələdə vurğulanır ki, C orta ağaçdır. Yəni aradacı ağaçdır. Belə deyə, aradacı ağaçdır. Məsələdə bu vurğulanır. C aradacı ağaçdır. Deməli uşaqlar, bizə deyir ki, 11 dənə ağac var. C arada olmaq şərtiylə A, B, C ağacları verilir və AC bölünsün CB bərabərdir 1/2 nisbətindədir. Gəlin baxaq görə bu necə ola bilər? 1/2 nisbəti necə ola bilər? Deməli AC onda mən AC-yə k götürəcəm, CB-nə də 2k götürəcəm. AC bərabərdir k, CB bərabərdir 2k olsun. Yaxşı, k-nı 2k-nı toplayaq. k-nı 2k-nı toplayanda bu deməli ACB ağacları bax bulardan hər hansı biri ola bilər deyə və 1-dən 11 arasında 10 vahid məsafə var deyə k kanı, ilə 2k-nın cəmi 10-dan kiçik olacaq. Buradan da 3k < 10, k da < 3 tam 3 1. Yəni k-nın qiymətləri ola bilər 3, 2, 1. Ağar k-nı 1 seçsək, k-nı 1 seçsək, bu o deməkdir ki, AC məsafəsi 1-dir, CB məsafəsi 2-dir. Onda mən A-nı məsələn burada, C-ni burada yəni də burada seçə bilərəm, düzdürmü? AC məsafəsi 1-dir, CB məsafəsi 2-dir. Deməli bu zaman olur C A-dan sonra birinci birinci ağac olur. Burada cavab olacaq C birinci ağaçdır. Əgər K-ni 1 götürsək. Yaxşı, K-ni 2 götürsək. K-ni 2 götürəndə onda AC olacaq 2, CB olacaq, olacaq 2 dəfə 2-nin 4. AC olacaq 2, CB olacaq 4. Onda mən A-nı məsələ burada götürə bilərəm, burada götürə bilərəm. AC 2-dir. 1 2 vahid. C-ni burda götürəm. B-də 4-dür. Deməli 1 2 3 4. Baxın, B-ni də burda götürdüm. Bu zaman C A-dan sonra 1 2 ikinci ədədi ikinci ağac olacaq. Yəni K bərabər 2 olarsa C olacaq ikinci ağac. Əgər K-nı 3 götürsəm, K-nı 3 götürəndə AC olacaq 3, CB olacaq 6. Onda mən gələrə A-nı buralarda bir yerdə götürüm ki, 1 2 3 C burada olsun. 1 2 3 4 5 6 B də gəlib bura düşsün. Yəni uşaqlar, əgər K = 3 olarsa, onda C olacaq A-dan sonra 3-cü ağaç. Görürsüz, burada C-ni 1-ci ağacda seçə bilərəm, 2-ci ağacda seçə bilərəm, 3-cü ağacda seçə bilərəm. Bəs niyə belə qeyri-müəyyənlik alınır? Çünki bizə A-nın və B-nin harda olduğu deyilmir. Əgər A və B harda olduğu bilinmirsə, Deməli ki, A ilə B arasındakı məsafə 10 vahid məsafədən kiçik olacaqdır. Bu 10 vahid məsafəyə bərabər ola bilməz ki, düzdürmü? Yəni AB arası məsafə 10-a bərabər ola bilməz, ondan kiçik olacaq. Əgər bizə deyilsə ki, A və B ağacları birinci və sonuncu ağaçdır və yaxud bizə belə bir şəkil verilsə, biz bu şəkildən baxıb tərcəhələsək, yəni A ilə B birinci və sonuncu ağaçdır. Hə, onda Məsələmizi e, dəyiq şəkildə həll eləyə bilərik. Əgər A və B-nin birinci və sonuncu ağac olması verilmirsə, verilmirsə. Onda heç olmasa bu sual qapalı sual olmalıdır və variant olmalıdır. Deməli A variantı 1, B variantı 5, daha digərləri burada verilməyəcək. C variantı 6, məsələn D variantı tutaq ki 7. Ha, onda şagird biləcək ki, burada C ağacı birinci ağaç ola bilər və mən də biri seçə bilərəm. Yoxsa çə, əgər bu açıq sualdırsa və A-nın B-nin birinci və sonuncu ağac olması verilmirsə, onda deməli bu sual səhv sual olur. Yəni bu sual çünki dəqiq həll oluna bilmədi üçün və açıq sualda olduğu üçün bu sual səhv sual olur. Ona görə də yəqin ki şahadatnama imtahanındakı kitabçada belə bir şəkil verirlər, ya da ki A və B-nin birinci və sonuncu ağac olması verilir ki, biz bunu dəqiq şəkildə həll eləyə bilək. Onda belə eləyəcəyik. Əgər A və B birinci və sonuncu ağacdırsa, deyəcəyik ki, birinci və sonuncu ağac arasında burada 10 vahid məsafə var. Onda mən k + 2k-nı 10-a bərabər eləyə bilərəm. İndi bu şəkildə bu istiqamətdə gedib, gəlin öz məsələmizə baxaq. Deməli ki, burada əgər A və C birinci və sonuncu ağacdırsa, onda 1-lə 99 arasında 98 vahid məsafə olduğuna görə AC 3k burada verilir. CB də 4K olduğuna görə 3K + 4K yazırıq. 3K + 4K bərabər olacaq 98-ə. Əgər A ilə B uclarda yerləşirsə 98-ə bərabər olacaq. 7K 98 olacaq. K də bərabərdir 14 olacaq. Onda 3K A ilə C arasında məsafə nə qədər idi? 3K idi. 3-ü də vuracam 14-ə, eləyəcək 42. Deməli A ilə C arasındakı məsafə bölücü vahiddir. Amma ümumiyyətlə götürəndə biz buradan başlayıb saysaq, buradan başlayıb saysaq, onda gəlib 43-cü ağac alınacaq. Ona görə də burada cavab olacaq 43. Cavab 43-cü ağac olacaq. Deməli A ilə C arasındakı məsafə 42 olduğuna görə C A-dan sonra gəlib 43-cü yerə düşəcək. Yəni məsafə 42-dirsə, axı məsafə məsələn burada 42 bitirsə, onda C-yə 43-cü ağac olmalı ki, bundan əvvəlki məsafə 43, 42, ol 42, ol 42 olsun da, düzdürmü? Yəni A-nın C-nin ucu nöqtələr olduğu verilsə, e, məsələn həll eləmək olur. Ağar verilmirsə, onda bunu biz qeyri-dəyiş şəklində həll edib bir neçə cavab almalıyıq və ona görə də bu sual qapalı sual olmalı idi. Əks halda, əgər qapalı sual deyilsə və A-nın B də ucu nöqtə olması verilməsə, onda bu sual səhv sual olur. Bu növdə kitabçada e, mən ümid edirəm ki, ya belə bir şəkil verilib, ya da ki, A-nın B-nin ilk və son ağaclar olmasına aid bir işarət verilib ki, uşaqlar bunu həll eləyə bilsinlər. Uyğun tərəflərə perpendikulyar olan iki bucaqdan biri 94 dərəcə olarsa, digər kiçir bucağı tapın. Biz bilirik ki, uyğun tərəflərə perpendikulyar olan iki bucağın cəmi 180 dərəcədir. Yəni məsələn, baxın, bu bizim bir bucağımız olsun. Bu da buğun tərəflərlə perpendikulyar olan digər bucağımız olsun. Baxın, bu tərəflərlə bu tərəflər perpendikulyardır. Biri 94 dərəcədirsə, məsələn, bu 94 dərəcədirsə, digər çör bucağı tapın. Yəni biz bunu yox, bunun qonşu bucağını tapmalıyıq artıq və bunu tapmalıyıq. Hələ ki deyirəm ki, x ilə 94-ün cəmi nədir? 180 dərəcə olmalıdır. Deməli x + 94 = 180 x = 180-dan 94 çıxacam. 90, e, deməli 86. Bura olacaq 86. İndi də bunun qonşu bucağını, çör bucağı tapmalıyam. Ona görə də 180-dan da 86 çıxacam. <laughs> 94 qalacaq. Yəni əslində uyğun tərəflər perpendikulyar olan bucaqlar ya bir-birinə bərabərlər, ya da onların cəmi 180 dərəcədir. Əgər bunlar müxtəlif adlıdılarsa, yəni biri çördursa biri itid isə bunların cəmi 180 dərəcədir. Amma hər ikisi çördüsə, onda onlar bir-birinə bərabərdir. İndi burdan aydın görünür ki, bu 94 dərəcəli bucaq çörbucaqdır. Bizə deyilir ki, digər çörbucağı tap. Deməli onda bu çörbucaq bu çörbucağa bərabər olmalıdır. Eyni adlıqlar deyə bir-birinə bərabər olmalıdırlar. Yəni burdan şiva şəkildə tapmaq olardı ki, digər çörbucaq da elə 94 dərəcədir. Cavab budur 94 dərəcə olacaq. Gəldik həm dəsənənin digər sualına. Düzbucaqlı üçbucağın bucaqlarından biri 40 dərəcədirsə, digər iti bucağı tap. Düzbucaqlı üçbucağın bir bucağı həmişə 90 dərəcə olur və digər bucaq 40 dərəcədirsə, yəni iti bucaq 40 dərəcədirsə, onda digər iti bucaq da 50 dərəcə olmalıdır. Çünki düzbucaqlı üçbucağın iti bucaqlarının cəmi 90 dərəcə olur. Deməli cavab olacaq 50 dərəcə. Digər sualımız belədir ki, düzbucaqlının uzunluğu 24, diaqonalı 30 olarsa enini tap. Yəni bu bizim düzbucaqlımız. Bu düzbucaqlıdan uzunluğu deməli 24-dür, diaqonalı da 30-dur. Enni tap, eni x olsun. Bilirik ki, burada düzbucaqlı üçbucaq əmələ gəlir və düzbucaqlı üçbucaqlı Pifaqor teoreminə görə katetlər kvadratları cəmi hipotenuzun kvadratına bərabər olmalıdır. X kvadratı + 24-ün kvadratı bərabərdir 30-un kvadratına. X kvadratı + 576 bərabərdir 900-ə x kvadratı bərabər 900-dan 5 çıxanda 400, 4-dən 70 çıxanda 330, 330-dan da 6 çıxanda 324. x də bərabərdir 18 olur. Tutaq ki, uşaqla Pifaqor teoremi ilə ə, bu hesablamaları apara bilmirsiz. Onda nə edəcəksiz? 24-ü 6-ya böləndə nə düşür? 4. 30-u 6-ya böləndə nə düşür? 5. Bilirik ki, Pifaqor ədədləri hipotenuz 5 isə katetlərdən biri 4, bir katet də 3 olacaq. İndi bular necəcə 6-ya bölmüşük? Yəni necəcə bulara daha vurmuşam, vurmuşam, da olsa 4-ü 6-ya vurmuşam, 5-i 6-ya vurmuşam. 3-ü də 6-ya vurmalıyam. 3-ü 6-ya vuranda nə alınacaq? 18. Deməli bu da cavab olacaq. 18. Ciz. Çevrənin vətəri diametri ilə perpendikulyar olub onu 5 və 45 sm-lik hissələrə bölür. Vətərin uzunluğunu tapın. Çevrənin vətəri bir necə çevrə çəkirik. Bir necə vətəri çəkirik. Çevrənin vətəri diametrlə perpendikulyardır. Aha. Bura mərkəz olsun. Perpendikulyardır və diametri 5 və 45 santimetrlik hissələrə bölür. Vətərin uzunluğunu tapın. Biz bilirik ki, diametr vətərə perpendikulyar olanda vətəri yarı bölür. Yəni vətər burada yarı bölünür. Bu da x-dir, bu da x-dir. Eyni zamanda diametrün uzunluğu 5 + 45 5 + 45 = 50. Bu diametrinin uzunluğudur. Biz bilirik ki, diametr 2 dənə radiusdur. Burada diametr 50dirsə, radius nə olacaq? 25 olacaq. Radius 25sə, deməli burdan bura qədər məsafə 25dir. Burdan bura qədər 45 olduğuna görə 45-dən 25-i çıxanda 20 eləyib, bura da qalacaq 20. Düzdür? Heç buna e, hesablamaya ehtiyac yoxdur. İndi gələcək Ha şunda yenə yəni, hesablamağa ehtiyac yoxdur, amma nə isə indi gələk ba-ba-ba baba, vətərlərin kəsişmə kəsişmə düsturunu tətbiq eləyək. Baxın. Deməli kəsişmə nöqtəsində vətərlərin ayrıldığı hissələrin hasilləri bir-birinə bərabər olur. Yəni x-i x-ə vuraq bərabərdir 5-i də vuraq 45-ə. 5-i 45-ə vuranda mən bunu ayıra bilərəm. 45-i 5 vur 9 kimi ayıra bilərəm. Deməli 5 vur 5 9-u da 3 vuruş kimi ayırım. 5-i 3-ə vuranda 15, digər 5-i digər 3-ə vuranda 15. Deməli x vur x bərabərdir 15 vur 15. Buradan da x bərabərdir 15 alırıq. Vətərin uzunluğu isə 2x-ə bərabərdir. Ona görə də vətərin uzunluğu, uzunluq bərabərdir 30 olacaq. Cavab olacaq 30. Digər sualımıza keçək. Bərabəryanlı trapeziyada BAC bucağı CDA bucağına bərabərdir. BAC bucaq, bax bu bucaq. CDA bucağı bərabərli bucağa bərabərdir. Bu bərabərdir. Trapeziyanın oturacaqları 8 və 32-dir. Bura 8, bura 32 olsun. Diqonalı tapın. Diqonalda x yazaq. Uşaqlar biz bilirik ki, deməli bu tə, bu oturacaqlarla bir-birinə paralleldirsə və AC kəsən olduğuna görə bunun daxili çarpaz bucaqları da bir-birinə bərabər olacaq. Baxın indi bu üç bucağın bax C bucağı, A bucağı Digər üçbucağın A bucağı D bucağına bərabərdir. Yəni bu üçbucaqların uyğun bucaqları bir-birinə bərabər olduqlarına görə bunlar oxşar sayılırlar. Oxşar üçbucaqların da tərəfləri uyğunluqla müqayisə olur. Deməli bu üçbucaqda, yəni ABC üçbucağında, baxın bu qara bucağın qarşısına çıx tərəf 8. Və bax ACD üçbucağında qara bucağın qarşısındakı tərəf x. Yəni burada qara bucağın və burada qara bucağın qarşısındakı tərəflər bir-birinə bərlə bərabərdir. İndi yenə də ABC üçbucağında digər bucağın qarşısındakı tərəf. Deyəkmi yoxsa yox, bu bucağın qarşısındakı tərəfi deyək. B bucağın qarşısındakı tərəf x bölünsün ACD üçbucağında C bucağın qarşısında tərəf 32. Burdan da x kvadratı bərabərdir 8 vur 32. 8 vurulsun 32-ni də 8 vur 4 yazacam. 8-in kvadratı vurulsun 4 də 2-nin kvadratıdır. 8 də 2-yə bərabər 16-nın kvadratı elə x kvadratı 16-nın kvadratına bərabərdirsə, x də olacaq 16. Burada da cavab olacaq 16. Gəldik digər sualımıza. Rombun diaqonalarından biri digərindən 2 dəfə böyükdür. Tez bir dənə romb çəkirik. Rombun diaqonalarından biri digərindən 2 dəfə böyükdür. Hə. Deməli bu böyük diaqonal olsun. Bu da kiçik diaqonaldır biz bilirik ki. Bu kiçik diaqonalı x yazsa, böyük diaqonalı 2x olacaq. Və bilirik ki, bunlar düzbucaqlıq altında kəsişirlər. Rombun sahəsi 100dür. S=100. Biz bilirik ki, rombun sahəsi d1*d2/2 düsturu ilə hesablanır. Yəni x*2x/2. Bu da 100-ə bərabərdir d ilə nə görə. Deməli burdan 2-lər ixtisar gedir, qalır x kvadratı = 100, x də = 10. Bizə deyir ki, böyük diaqonalın uzunluğunu tapın. Böyük diaqonal 2x olduğuna görə 2x = 20 alınacaq. Cavab olacaq 20. Gəldik digər sualımıza. Ölçüləri 3 4 5 olan düzbucaqlı paralelepipedin həcmini tapın. Həcminə necə hesablanırdı? Üç ölçünün bir-birinə hasil ilə hesablanırdı. 3 * 4 * 5. Deməli 12 * 5-ə bərandı 60 burada olacaq. 60 cavab olacaq 60. Bu qədər uşaqlar. İndi sualları biz analiz eləsək, mən deməli bu bazar gününə kimi, yəni 16 aprelə qədər çəkib qoyduğum, YouTube-a qoyduğum videolara əgər baxmısınızsa, mən orada sizə ə xəbərdar olmalımışdım ki, deməli bu imtahana fəza fiqurlarından mütləq sual düşəcək. Özü də düşəcək sual paralelepiped və ya da kuba aid olacaq. Paralelepiped verildikdə həcm hesablanacaq, kub verildikdə isə ya həcm ya da tam səthinin sahəsini sizdən soruşacaqlar. Bax, bu, bu bu həmən sual bura düşüb. Sonra romba aid sual. Demişdim ki, dörd bucaqlara aid, həm romb, həm düzbucaqlı, həm paralelogram Yəni dörd bucaqlara aid, həm də trapesiya istədiklərindən sual sala bilərlər. Ötən imtihana trapesiyadan bir sual düşdüyü üçün bu imtihanda da ehtimal ki trapesiyadan sual sala bilərlər. Ona görə də demişdim ki, dörd bucaqları yaxşı öyrənin. Yəni romb və trapesiyanı yaxşı öyrənin demişdim. Baxın, rombdan da sual salıblar, trapesiyadan da sual salıblar. Sonra çevrə. Çevriyə aid də mən ə, öz videolarımda çəkib yerləşdirmişdim YouTube-a videolarımı. Demişdim ki, bəs çevriyə aid də sual düşəcək. Özü də 2 dənə sual düşəcək çevriyə aid. Biri onun bucaq münasibətləri, biri də onun metrik münasibətlərinə aid düşəcək. Bu imtahanda hər ikisi də metrik münasibətlərə aid düşdü. Amma yenə də 2 dənə sual düşdü. Baxın, bir metrik münasibət vətərlərin arasındakı deməli vətərlərlə əlaqəyə əsaslandır. Yəni vətərlərin öz hissələri hasilə bir-birinə bərabərdir. Bunu bizdən hesablamalı soruşur. Biri də çevrənin tənliyinə aid idi. Çevrənin tənliyini verir. Deyin bunun OY oxu ilə çatışma nöqtəsinin koordinatlarını tapın. Yəni çevriyə ağır 2-dən sual düşmüştü. Dimişdim sizə. Və həmin suallara aid də öz videolarımda misallar, məsələlər işləmişdim. Ə e, işlədiyim məsələlərdən bir də məsələ onun, e, yəni çevrənin tənliyi ilə bağlı idi. Sizə tapşırıqlar vermişdim ki, bunlar haqqında e, bu videoya baxandan sonra dərhal onlar haqqında olan testləri tapın, həll eləyin. Baxın, düzbucaqlı, burada Pifaqor teoremi. Görürsüz, Pifaqor teoremini sizə e, dəfələrlə demişdim. Deməklər ki, hər videomda demişdim ki, bax Pifaqor teoremindən düşəcək. Demişdim ki, üçbucaqlara aid düşəcək suallardan biri üçbucağın bucaqlarına aid olacaq, biri üçbucağın deməli parçalarına aid olacaq və ya oxşarlığına aid olacaq. Biri də demişdim ki, mütləq ki, düzbucaqlı üçbucağa aid bir sual salacaqlar. Düzbucaqlı üçbucağa sual salsalar, orada 99% Pifaqor teoremi düşəcək. Pifaqor teoremini yaxşı öyrənə demişdim. Baxın görəsən Pifaqor teoreminə aid yenə də sual salıblar. Pifaqor teoremini bilməsənizdə, heç olmasa 3 4 5 rəqəmlərini əzbərləyərdiniz və 36-ya böləndə 5 24 6-ya böləndə 4. Aydın göründü ki, bu 5dir, bu 4sə çatışmayan nədir? 3dür. Deməli 4ü də, deməl, -də, də 6-ya vurmuşam, 5i də, də 6-ya vurmuşamsa, deməli burada 3ü 6-ya vuracam, 18 olacaq. Bu şəkildə də tapa bilərsiniz. Baxın, düzbucaqlı üçbucağa aid yenə bir sual. Bucaqlardan biri 40 dərəcə, digərini tapın. Və nədir? Həndəsənin əsas anlayışlarına aid sual. Həndəsənin əsas anlayışlarına aid demişdim ki, ya bax bu görə suallar düşəcək. Yəni xətlərin uzadılması ilə həll olunan suallara düşəcək. Öz videolarımda bunu belə izah etmişdim. Ya da demişdim ki, paralel düz xəttlər arasında qalan bucaqlardan söhbət edəcəklər və dönə-dönə demişdim sizə. Əgər videolama baxsanız, yazınıza düşəcək. Dönən-önə demişdim ki, uşaqlar, belə suallar düşsə, çör bucaq çör bucağa bərabərdir. İti bucaq iti bucağa bərabərdir. Çör bucaqla da iti bucağın cəmi 180 dərəcədir. Bunu sizə demişdim. Yəqin ki, bu videolara baxmısınızsa, bunu mütləq eləməyi bacarmalı idiniz. Uyğun tərəfləri perpendikulyar olan iki bucağın biri 94 dərəcədirsə, çör bucaqdırsa, digər çör bucağı 94 dərəcə olacaq. Bunu heç hesablamağa ehtiyac yoxdur, yəni. Digər sual, demişdim ki, bir dənə məsələ həlli düşəcək. Məsələ həllini düzdür, mən hovuz məsələsi və ya kater məsələsi nəzərdə tuturdum, amma burada başqa bir tip məsələ düşüb. Sonra, e, deməli, bir dənə ehtimala aid sual. Ehtimala aid suallara e, demişdim ki, rahat bir sual düşəcək, amma düşündürücü sual olacaq. Ehtimala aid bu qədər. Sonra, hə, baxın, Vieta teoremi. Daha önə demişdim ki, bu imtahana mütləq Vieta teoremi düşəcək. Vieta teoremini yaxşı öyrənə demişdim. Baxın, Vieta teoremi. Sonra bir dənə mötərizələrin vurub açılmasına bağlı. Mötərizələrin vurub açılması ilə bağlı bir sual düşəcək. Və mən videomda demişdim ki, mürətəzələri vurub açmaqla bağlı bir sual sala bilərlər, hərfi ifadələrin hesablanması ilə bağlı. Sonra bu bayaq dediyim çevrənin tənliyi ilə bağlı sualdı. Ha, funksiyalar. Funksiyalara aid Buil, 16 apreldə funksiyalardan hansı suallar düşəcək? Ada altında video da paylaşmışdım. Sonra ikinci bir videoda paylaşdım ki, orada da ümiyyətlə sualları deyirdim ki, hansı suallar düşəcək. Baxın, orada funksiyalara aid demişdim ki, funksiyalara aid bu tip sualların düşmə ehtimalı daha çoxdur. Ona görə də bu tip sualları həll eləyin. Yəni hansı tip suallar düşür? Nöqtə düz xəttin üzərindədir. Düz xətt nöqtədən keçir və yaxud da ki, funksiyaların kəsişmə nöqtəsini tapın. Yəni funksiyanın koordinat oxlarına çatışma nöqtasına çə məsafəsini tapın ya da e, orada əmələ gələn üçbucağın sahəsini tapın. Bucaq əmsalını tapın. Bucaq əmsalının tapılması ilə bağlı, yəni belə tip suallar düşəcəyini demişdim və buna, buna daha çox üstünlük vermişdim. Tənliklər sistemindən demişdim ki, rahat sual düşəcək, yəni heç əmsalların bir-birinə vurulması ilə bağlı sual düşəcəyini nəzərə almamışdım, amma bu dəfə əmsalların bir-birinə vurulması ilə bağlı sual düşür. Düzdür, mən videolarda demişdim ki, tənliklər sistemləri mütləq bir sual düşəcək. Amma, e, deməli, əmsalların bir-birinə vurulub çıxılması ilə bağlı yox, digər tip suallara nəzər tutmuşdum. Burada yanılmışam. Yəni kəçə bu sualda yanılmışam. Sonra bərabərliyə aid bir sual, baxın, sadə bir sual düşəcəyini demişdim, amma orada mən videomda demişdim ki, deməli, bərabərliyə aid sual düşə də bilər, düşməyə də bilər. Düşsə də rahat sual düşəcək, çətin sual düşməyəcək. Amma ə, ona görə də, yəni düşə də bilər, düşməyə də bilər deyə, mən bərabərsizlik mövzusunda çox dəyməmişdim. Amma sizə orada göstərmişdim ki, bax bu tip sualda düşə bilər. Birdə kvadrat üçhədliliklə bağlı bərabərsliyə aid sual düşə bilər demişdim. Onu da sizə göstərmişdim orada. Hə. Baxın. Bunu artıq, yəni bərabərsliyə aid su belə sual düşəcəyini dəqiq və dəqiq deməmişdim sadə. Amma ə, yəni düşsə belə belə ya da kvadrat düşədliklə bağlı sual düşəcəyini demişdim. Amma tənliklə bağlı dəqiq və dəqiq demişdim ki, bax bu tip xətti tənliklərinin hesablanmasına aid sual düşəcək. Ya demişdim bu tip düşəcək dəqiq olaraq, ya da ki, düşsə ə, deməli tənliyin sonsuz sayı da həllinin olması, ya da nə bilim yeganə həllinin olması, bu şəkildə sual düşəcək. İki tip sual düşə bilər tənliyə aid. Bundan başqa kvadrat tənlikdə düşə bilər demişdim. Kvadrat tənlikdə də Vieta teoreminə aid sual düşəcəyini demişdim. Vieta teoreminə aid də həqiqətən də sual düşüb. Əvvəlcə əvvəlki suallarda sizə göstərdim. Bu da təndir. Sonra hissə mövzusu, hissə mövzusuna 1 sual düşüb. Sonra faiz mövzusu ha faiz mövzusuna demişdim ki, hansı tip suallar düşəcək? A B-nin məsələn 5 faizidir və ya hətta ki, ə, deməli turist müəyyən qədər yol getdi, müəyyən qədər faiz qaldı, neçə kilometr qaldı? Yəni müəyyən qədər işləndi, qalanı nə qədərdir? Qalanı ilə bağlı sual düşəcək demişdim. Bir də A B-nin neçə faizidir şəklində sual düşəcəyini demişdim. Bir ədədin 15 faizi can 45 faizinə bərabərdir, cəmi 120-dir. Baxın, bu tip sual düşüb. Sonra ədədi faizlə göstərin. Da bundan rahat sual var, bundan rahat sual var. Yəni bu qədər rahat ola bilməz deyə düşünürdüm. Yəni çox rahat düşüb. Hərfi ifadələr və ya tənliklər deyə çoxluğa aid bir sual. Hə, çoxluğa aid nə demişdim? Ya Euler Venn diaqramına aid düşəcək, ya da birləşmə, kəsişmə, çıxmaya aid düşəcək demişdim. Həqiqətən də İkisini də birləşdirib salıblar. Həm Euler və -E diaqramlarına aiddir, həm də kəsişməyə aiddir. Deməli, burada kəsişmədə sıfır elementli ola bilər də. Sıfır elementi olan çoxluq nə deyirlər? Boş çoxluq deyirlər. Yəni kəsişmədə boş çoxluq da ola bilərdi. Amma bölmə əlamətlərinə aid düşəcəyini təxmin etməmişdim. Burada da yanılmışam. İki sualda yanılmışam. Sonra ətrob əbab. Əşob əba aid sualları izah eləmişdi. Əşob əba. Sonra bir dənə, aha, misal həlli düşəcək demişdim və bu misal həllinin də kök altına bağlı, kök altı ilə əlaqəli bir misal olacağını demişdim. Yəni misal həlli düşəcək və sırf kök altı ilə bağlı düşəcək demişdim. Və bir dənə də sadə bir misal həlli yenə də, baxın, iki sualda, cəmi iki sualda yanılmışam. Qalanların hamısının təxminini sizə doğru şəkildə demişdim ki, baxın uşaqlar, sabahkı imtahana sırf bu, bu şəkildə suallar düşəcək demişdim. Yaxşı hazırlaşın demişdim bu mövzuları. İnşallah ki, o videolara baxmısınız və onlardan yaxşı şəkildə faydalanmısınız və inşallah ki, bu imtahanı da super şəkildə yazmısınız. Və e, inşallah sizin də, yəni çox çox gözəl şəkildə nəticəniz gələcək inşallah. Yenə də Baxtınız üçün təşəkkür edirəm və 30 apreldə imtahana qatılacaq şagirdlərimizə də uğurlar arzuluyuram. Uşaqlar, 30 apreldə də sırf bu şəkildə suallar düşəcək. Yəni çox da qorxuya düşməyin, çox da çətin sualları işləməyin və onlara vaxtınızı sərf eləməyin. Bax, bu şəkildə sualları işləməyi öyrənin və bunlara vaxtınızı sərf eləyin. Sağ olun, gələn görüşlərədək. Ha, bir də uşaqlar, əgər videom xoşunuza gəldisə, Əzizlərimin haqqı olaraq istən xahiş edirəm ki, linkimi paylaşasınız. E, videolarımın ümumiətlə hansı videoma baxsanız, onun linkini paylaşın ki, digər şagirdlərin də e, xəbəri olsun. Digər şagirdlər də o videolardan faydalanıb bilsinlər. E, kanalıma abunə olun, dəstək olun ki, sizə daha çox videolar e, sizinlə paylaşa bilim. Sağ olun, gələn görüşlərədək.